Salam əziz izləyicilər, sizə Xuraman xanımı təqdim eləmək istəyirəm. Xuraman xanım iki gözündə də görməsinin zəifləməsini müraciət eləmişdi və müayinə zamanı burada da mirvari su aşkar olundu və Xuraman xanımın iki gözündə də əməliyyat oldu. Və şükürlər olsun, bugünkü üçün Xuraman xanım məmnundur və istərdim ki, Xuraman xanım öz fikirlərini bizimlə bölüşsün. Mən Qasımova Xuraman, əzim qızı, 1965-ci ildə anadan olmuşam. Gözlərimdən çox şikayətçiydim, eynəklə hərəkətləyirdim, lap düzü eynəkdən bezmişdim, lap düzü. Gəldim Ruslan doktorun yanına, məni yaxşı müayinə elədi, əməliyyatım uğurlu keçdi, sağ olsun, əllərinə sağlıq, görməm çox yaxşıdır. Demək olar 100% görürəm, əllərinə sağlıq, kimin gözlərindən şikayəti varsa buyurub gəldilər Ruslan doktorun yanına. Mən çox məmnunam gözlərimdən də, doktorumdan da.